edilməz. Azərbaycanda Milli Azadlıq Hərəkatının fəallarından olan Gültəkin Həsənova 86 yaşında dünyasına dəyişib. Gültəkin Həsənovanın Azərbaycan xalqı 1988-ci ilin meydan hadisələrindən tanıyır. Azadlıq meydanında keçirilən ilk mitingə məhz o öz əlləri ilə tikdiyi üçrəyli Azərbaycan bayrağını gətirmişdi. Miting iştirakçılarını bayraqla təmin edən bu qadın elə meydanda Gültəkin ana adını qazandı. Həmin illərin kadrlarda məhz Aynisin qızıl fondunda saxlanılır. Yatmırdım, kızlarım da çok səliqəlidir, kömək edirdiler, toxuyurduk, aparırdı, paylayırdı, dünyaya yaydıq bayrağı. 80-ci illərin sonunda Sovet rejiminə qarşı Milli Azadlıq Hərəkatının geniş vüsət alması ilə müstəqil Azərbaycan bayrağı yenidən meydanlarda dalğalandı. Hamının Gültəkin ana kimi tanıdığı Gültəkin Həsənova meydan hərəkət illərində irili xırdalı minlərlə bayraq dikərək miting iştirakçılarına payladı. Həmin dövrdə bütün qadağalardan qorxmayaraq Azərbaycan bayrağını əli ilə tutan Gültəkin ana onu 1918-ci ildən sonra təkrar qaldıran insanlara dəstək oldu. 80-ci ilin sonunda bu bayrağı mitinglərdə təqdim edəndə böyük bir coşku vardı. Bugün isə Gültəkin Həsənova son mənzilə yola salınırdı və həmin böyük coşku dəfn mərasimində hiss olunmurdu. Gültəkin ana Azərbaycan cəmiyyətinin itkisidir. Bu itkini biz uzun müddət unuda bilməyəcəyik. Bir neçə il əvvəl ailəsi ona mətbuata çıxmağa necə icazə vermirdisə, bu gündə 10-15 nəfərin iştirakı ilə Gültəkin ana torpağa tapşırıldı. Allah'ın elini özlemesi.